Bismillahirrahmanirrahim. Və salatu və salam u alə menə nəbiyyə bədad. Əziz əmisalmanlar. Bəzi hallar olur ki, insan özün yeah, unutdur. O hallara düşən insan da günah edərək özün unuda bilər. Yəni insan günah edir, artıq öz nəfsini unutdur. Və bu da Allahdan quluna cəzadır. Alla Nəzər ki, Allah hözəbəcələ Qurani-Kərimdə buyurur ki, Və la təkunu kəllizininə nəsuləha fa əmsahum anfusuhum. Allah buyurur ki, o şəxslər kimi olmayın ki, onlar Allaha unutdu, Allah da onlara özlərini unutdu. Yəni Allah da onlara öz nəfslərini unutdurdu. Yəni Allah höccə ilə qul günah etməklə iki şeylə onu cəzalandırır. Birincisi, Allah höccə ilə qulunu unutdur. Allahın qulunu unutması onu tərk etməsidir, onu ihmal etməsidir, onu başı başına buraxmasıdır. Və belə hal, belə olan halda qul hələk ola bilər, qul e, məhf ola bilər. İkincisi isə qulun öz nəfsini unutmasıdır. Qul öz nəfsini necə unudur? Qul öz nəfsinin e, ən ali məqsəd məqsəddən uzaqlaşmaqla unudur. Yəni bizim ən ali məqsədimiz var. Ən ali məqsəd Allahın razılığını qazanmaqdır və cənnətdir. Bu hər bir müsəlmanın məqsədidir. Yəni qul özünü unutmaqla ən ali məqsədi unutdur. Və bu xəstəlikləri haqqında da düşünmür. Xatirinə də gəlmir ki, hansı xəstəlikləri var. Yəni hər xəstəliyin bir dərmanı var. Unutmağın da dərmanı var. Unutmağın dərmanı Allaha sığınmaqdır. Allaha dünal məşdidir, Allaha dua etməkdir, salih əməllər etməkdir ki, bu özün unutmasın. Və yaxud qul günah edərək tövbə etməsidir. Yəni qul günah edərsə, anında tövbə edərsə, qul artıq öz nəfsin yəni unutmur. Artıq öz nəfsinin hesaba çəkmiş olur və öz nəfsinə baxmış olur. Öz nəfsinə baxan insana, insana da xeyir qapıları açılır. Və beləliklə o insan doğru yola yönələ bilər. Sonra isə qul öz nəfsini unutması, özünün əyiblərini unutmasıdır. Bəzi insanlar vardır ki, öz yəni əyiblərini unudurlar. Baxırsan ki, səhərdən axşama qədər günah içindədir. Günah içində batır, yəni günah içində boğulur. Yəni xətaları, günahları nə qədərdir. Amma günahlar haqqında düşünmür günahları da unudub, yəni əyibləri də unudub, günahları da unudub. O günahlardan geri dönməyi də unudub, tövbə etməyi də unudub. Yəni bəzi insanlar vardır ki, günah edirlər, ən azından o günahı tərk etməyi düşünürlər. O günahdan nə zamansa tövbə etməyi düşünürlər. Amma bəzi insanlar günah edirlər, nə o günah haqqında düşünürlər, nə o əyib haqqında düşünürlər, nə də o əyibi düzəltmək haqqında düşünürlər. Məsələn, bəzi insanlar e, fəzr namazına yatıb qalırlar. Fəzr namazı da bilirsiniz ki, vacib namazdır. Ümumiyyətlə namaz tövfiqdən sonra ikinci ən böyük əmirdir. Yəni İslamın ikinci rukunudur. Və bəzi insanlara baxırsan ki, namazlarına tənbəllik edirlər və yaxud namazlarına yatıb qalırlar və bu da böyük günahdır. Yəni bu böyük günahı edirlər, o böyük günahları öz lərində görmürlər. O eyibləri özlərində görmürlər, amma başqalarında eyib tutmaq xəstəliyinə doçar olurlar. Görürsən ki, başqalarında xırda günahlar axtarırlar. Necə ki bizdə bir misal var. Öz gözündə kötüy görmür, başqasının gözündə çop axtarır. Yəni o qədər məsələn e, baxırsan ki, həssas məsələlər var ki, o qədər belə deyək, xırda məsələlər var ki, xırda günahlar var ki, başqalarının da axtarırlar ki, filancəs filanc günahı etdi, filancəs filanc günahı etdi. Amma öz günahını düşünmür. Fəcr namazından yatıb qalır və duha vaxtı saat 10-11-də oyanır və başqalarının günahı haqqında düşünür. Öz günahı haqqında düşünmür, öz eybi haqqında düşünmür. Bu da söhbətdir. Bu da insanın özü öznü unutmasıdır. Qul çalışmalıdır ki, əyibləri üzərində çalışsın. Yəni əyiblərini xatırlasın.